Yüksəliş müsabiqəsi hər kəsə öz bacarığı, intellekti ilə inkişaf etmək, yüksəlmək imkanı verir. Ali təhsilini tamamlayaraq kariyeraya yeni başlayan bir çox gənclər qarşılarına ölkənin gələcəyinin qurulmasında iştirak etmək hədəfi qoyulur. Lakin yaşından, ixtisasından, çalışdığı sahədən asılı olmayaraq hər bir şəxs bu hədəfə çatmaq üçün müəyyən bacarıqlara malik olmalıdır. 21-ci əsrin öz tələbləri var və bu tələblər sürətlə dəyişir. İdarə etmədə iştirak edəcək kadrlara olan tələblər isə daha yüksəkdir. Onlardan yüksək intellektual zəka, strateji düşüncə bacarığı ilə yanaşı, sosial məsuliyyətlik, innovasiyaların tətbiqi xüsusiyyətləri də tələb olunur. Gələcək idarəçilər vaxtında və doğru qərar qəbul etməyi, işi düzgün bölüşdürməyi, komandada işləməyi bacarmalıdırlar. Yüksəliş müsabiqəsində məhz bu keyfiyyətlərə malik olanlar qalib gələcəklər. Lakin təkcə qaliblər deyil, müsabiqənin bütün iştirakçıları yeni mühitdə çalışacaq, finalçılar isə ölkənin tanınmış idarəçi rəhbərlərinin mentorluq proqramına cəlb olunacaqlar. Müsabiqənin hər mərhələsi iştirakçılara yeni imkanlar yaradacaq. Yüksəliş ilkin seçim mərhələsindən uğurla keçən yarım finalçılara peşəkarlarla görüşmək, finalçılara şəxsi inkişaf planları əldə etmək, qaliblərə idarəçi rəhbərlərlə çalışmaq imkanı qazandıracaq. Qaliblərə təqdim ediləcək grant onların fərdi inkişaf yolunda yeni başlanğıc olacaq. Bir sözlə, istedadı, intellekti, idarəetmə bacarığı olan hər bir şəxs bu müsabiqəyə qatılmaqla həm özünün inkişafına nail ola, həm də adını kadr ehtiyatı bankına yazdıra biləcək. Yüksəlişə qoşulun, yüksəliş sizinlə başlasın.